Allah'ın izniyle Kavaid Tevhid derslerine devam edirik. Tevhid kaydaları. Ve kalmıştık 13. Tevhid kaydasında. Demiştik təxminən 200 kayda olacak. Təxminən. Allah müvaffaq eləsin. Ve 13. kayda odur ki La hakime kovnan ve şer'an illallah tebareke ve teala. Kovni ve şer'i hakim, mütləq hakim kimdir? Allah Azze ve Celle. Yani kema ennehu la yahkumu fi kovnihi illa huve vahdehu la şerike lehu ve kezalike yecubu aleyna en nuvahidahu fil hukmi şer'i. Bir nece sendir kovni işlerin idare olunmasında Allah'tan başka hiç kim ora koymursan eləcə deyir şer'i işleri de yalnız onu koymalısan. Yani bu ne demekdir? Hiç kimse var mı desin ki Güneşi Allah'tan başka kimse idare edir. Kovunu kimse idare edir. Alemi kimse idare edir. Kainatı kimse idare edir. Yox. Yalnız bu kim idare edir? Yani kim bunu inkar edir? Öz içindekini danan insan. Necə ki Allah Azze ve Celle Firavun hakkında buyurur ki وَجَحَدُوا بِهَا وَاسْتَيْقَنَتْهَا أَنْفُسَهُمْ ظُلْمًا وَعُلُوَّ Deyir ki o Yani Firavun yani içinde olanı dandı yakın olduğu halde. Zulmen ve uluvva. Zulüm ederek ve tekebbürlük göstererek. Yani o Allah'ı inkar eden insanların hamısının içinde fitretinde Allah Azze ve Celle'nin korkusu, Allah Azze ve Celle var. Lakin yani Allah Azze ve Celle özünü tanımağı onların içine koyup. Lakin Peygamberler gelir həmin fitrəti oyatsın diye. Və bu barədə xüsusi qayda olacaq, orada geniş danışarıq. Və əgər insan deyirsə ki, Allahdan başqa kovni idarə edən yoxdur. Allahdan başqa yaradan, Allahdan başqa tədbir idarə edən, ruzi verən, mütləq hakim olan, mütləq mülk sahibi yoxdur. Onda deməlidir ki, şəri hökmdə də yalnız Allahın, yəni bu şəri hökmü hara qaytarmalıdır? Yalnız Allaha. Bax, diqqət et bu məsələyə. Bu hamının başına gələn məsələdir. Hamının. Hər iş, harada olursan ol, istəsən işdə ol, istəsən evdə ol, istəsən küçədə ol, istəsən məhciddə ol. Allah Azze ve Celle bizə şəriət göndərir. Şəriət göndərir bizə Allah Azze ve Celle. Quran-ı Kerimdə buyurur ki, Allah Azze ve Celle şəra'a ləkum minəd-dini. Şəra'a ləkum minəd-din. Dini sizin üçün şəriət edib. Allah Azze ve Celle bizə şəriət göndərir ki, biz şəriətlə əməl edək. O şəriətlə əməl etmək bizim borcumuzdur qul kimi. Necə ki bizi yaradır, necə ki bizi ruziləndirir, necə ki bizim sağlamlığımız onun əlindədir və eləcə də onun şəriətinə də qayıtmağımız mütləqdir və onu Allah Azze ve Celle'ni şəri hakim kimi təyin etməyimiz də mütləqdir öz işlərimizdə, öz ibadətlərimizdə, öz elmimizdə hər şeydə. Ona görə insan yalnız şəriət necə deyir, o görə yəni əməl etməlidir. Çünki Allah Azze ve Celle buyurur ki, yani necə ki Allah Azze ve Celle İbrahim Aleyhisselamla mübahisə edən Nemrud'u biabr etmişdi. Və o deyəndə ki, İbrahim Aleyhisselam ona deyəndə ki, yani Allah Azze ve Celle öldürür və dirildir. O gətirir dustaqlardan birini buraxır, bunu dirildim. Birini də öldürür, bunu da öldürdüm. İbrahim Aleyhisselam ona deyir ki, فَإِنَّ اللّٰهَ يَأْتِي بِالشَّمْسِ مِنَ الْمَشْرِقِ فَأْتِي بِهَا مِنَ الْمَغْرِبِ Deyir ki, Allah Azze ve Celle güneşi məşriqdən gətirir, məğribdə batırır. Və sən deyir, əgər gücün çatırsa, məğribdən gətir, məşriqdə batır. Deyir, فَبُهِ تَلَّذِي كَفَى Deyir ki, kafir sustu. Kafir daha söz tapa bilmək. Yəni fikir ver, bu hüccətdir. Hətta kafir belə sustu. Və ona İbrahim Aleyhisselam başa saldı ki, əgər sən buna susursansa, deməli hər şey sənin əlində deyil, kovni idarə edən Allahdır, ona görə sən gərək Allah Azze ve Celle dinini özü və hakim kimi də neyəsən, təhkim edəsən. Və həmçinin əhkam-ı şəriyyə insan, yəni müəyyən şəri işlərlə yəni əmr olunur. Allah Azze ve Celle buyurur ki, وَلَهُ الْحُكْمُ وَاِلَيْهِ تُرْجَعُونَ Bir hökm yalnız ona aiddir və siz ona qayıdacaqsınız. Və başqa ayda buyurur ki, Əfə xukməl cəhiliyyəti yəbğun. İki siz cahiliyyə işlərini mi istəyirsiniz? Yəni onlar cahiliyyə hükmünü, hükmü ilə mi razıdırlar?
Onu mu isteyirler? وَمَنْ اَحْسَنُ مِنَ اللّٰهِ حُكْمًا لِقَوْمٍ يُوقِنُونَ Bir Allah Azze ve Celle'den daha güzel hakim kim olabilir? Yani ondan daha güzel hüküm veren kim olabilir? فَالْحُكْمُ Allah Azze ve Celle buyurur ki فَحْكُمْ بَيْنَهُمْ بِمَا اَنْزَلَ اللّٰهِ Allah'ın nazil ettiğiyle onların arasında hüküm et. وَلَا تَتَّبِعْ اَهْوَاءَهُمْ اَمَّا جَاءَكَ مِنَ الْحَقِّ Onların sana hakka karşı getirdikleri havalarına tabi olma. Başka ayda buyurur ki اِنِ الْحُكْمُ اِلَّا لِلّٰهِ Hüküm yalnız Allah'a aittir. Bakın kardeşler dikkat edin. Burada yaxşı fayda var. Dikkat olması mevzu var. Bazen biz deyende ki hüküm yalnız Allah'a aittir. Bazı kardeşler ya şer'i ilmi olmayan, ya dinde yeni olan, ya biraz emosyonel olan kardeşler elə bilirlər ki, hüküm deyəndə yalnız bu hüküm hakimə aiddir. Yəni ya dövlət başçısına aiddir, ya şer'i yəni məhkəmədə olan hakimlərə aiddir. Bu hüküm hamıya aiddir. Burada deyəndə ki, inil hukmu illa lillah. Hüküm yalnız Allah'a aiddir. Yani gəlin baxaq görə hüküm nədir? Nə olan şeydir hüküm? Hükmə alimlər tərif verirlər. Deyirlər ki, el-hukmu məqtada'u xitabu şər'i el-mutalliq bi əfəalil mükəlləfinə min talabin əv təxirin əv vəd'in mükəlləflərin əməlləri ilə bağlı olan Allahın xitabıdır. Deməli, Allahın hər xitabı hükümdür. Yəni, tək hüküm hakimə aid deyil, bizə də aiddir. Allah Azze ve Celle dedi ki, aqimus salih, namaz kıl, hükümdür. Oruçtur, kutibu aleykumus siyam, hükümdür. Size oruç vacib oldu, hükümdür. Ve men şehide minkumu şahr fel yasum. Kim bu aya yetişerse Ramazan ayında oruç tutsun, hükümdür. Allah Azze ve Celle dedi ki, ve bil valideyn ihsane, valideynlerle güzel davran, hükümdür. Ve aşiruhunna bil ma'ruf. Öz yoldaşlarınızla, zövcelerle güzel rəftar et. Bu hükümdür. Bunlar hamısı hükümdür. Qur'an-ı Kerimdə olan bütün əmirlər və bütün qadağalar və hətta bəzi xəbər formasında gəlib tələb qəsd olunan cümlələr belə hökmdür. Allah Azze ve Celle Qur'an-ı Kerim buyurur ki وَالْمُتَلَّقَاتُ يَتَرَبَّصْنَ أَنْفُسَهُنَّ ثَلَاثَةَ قُرُوا İki, boşanmış qadınlar üç quru müddəti gözləyirlər. Bu xəbərdir sanki. Yəni gözləyirlər. Zahiri xəbərdir. Amma xəbərdən məqsəd odur ki qadınlar üç quru müddətində gözləsinlər. Əmr edirəm onlara. Allah Azze ve Celle'nin əmridir. Bu da hükümdür. Əgər kim bunu dəyişərsə, Allahın hükmünü dəyişmiş sayılır. O tək hakimə yox, hamıya aiddir. Hər birimizə vacibdir ki, o hükümdən hüküm edək. Həm özümüzdə, həm ailələrimizdə, həm övladlarımızda, həm yaxınlarımız, yoldaşlarımız arasında, iki mübahisə edən insan arasında, hər yerdə. İnil hukmu illa lillah. Emara alla ta'budu illa iyyah. Yani hüküm yalnız ona aitti ve Allah Azze ve Celle ki o yalnız emredir ki ondan başkasına ibadet olunmaz. Ona göre eğer biz yani bütün insanlar ittifak edirsek ki bəli kovni idarəçilik yalnız Allah'a aitti. Onda deysen ki bəşşəri idarəçiliği niye Allah'a aid etmirsən? Deysen yaradan Allah, ruzi veren Allah, Günəşi idarə edən Allah, kovunu idarə edən Allah, insanları idarə edən Allah. Təsəvvür et ki, insanların hamısı bir vaxt bir yerə getsə, dünyanın nizamı pozular. İnsanların hamısı eyni vaxtı, eyni yeməyi istəsə, dünyanın nizamı pozular. Allah gör necə düzür, necə nizama salır Allah Azze ve Celle. Yəni, ona görə sahabələr Allah Azze ve Celle bu nizamını oturub bir saat iman edərdilər. Xatırlayarlar, bu da imanlarını artırar. Və həmçinin 14-cü qayda Allah bir daha da olsun. La tunsabu havadisul ardı li havadisis sema illa bi delil. Yerdə olan hadisələr göydə olan hadisələrə, göydə olan əşyalara, göydə olan cisimlərə nisbət olunmur yalnız dəlil olmasa. Tevhid qaydası. Bax qardaşlar, Allah Azze ve Celle bizə əmr edib. Əmr edib ki tevhidi öyrənək. Fə'ləm ənnəhu la ilahe illallah. İki, bil ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur. Yəni, öyrən, ey müsəlman, öyrən, tohidi öyrən. Bunlar hamısı tohid qaydalarıdır, diqqət eləmək lazım. Hətta kimin imkanı olsa yazsın,
Vallahi yazsın. Faydalıdır bu. Bu insanla Rabbinin arasını düzeldir bu kaydalar. Allah Azze ve Celle buyurur ki Allahu lezi halaka seb'a semavatin ve minel ardı mislehun yetenezzelül emru beynehunne li te'lemu. Allah Azze ve Celle 7 kat göğü yaradı. Onun mislini yerde yaradı. Yere 7 kat göğü, yer, tüm gördüğümüz bütün mahlukat. Sonra dedi ki yetenezzelül emru beynehunne li te'lemu. Onların ikisinin arasında Allah'ın nazil, emri nazil olur ki ne için? Siz öğrenesiniz, bilesiniz. Li te'lemu enne Allah ala kulli şeyin kadir. Allah'ın her şeye kadir olduğunu yani tevhidi öğrenesiniz. Ve enne Allah kad ehata bi kulli şeyin ilme. Ve Allah'ın her şeyi öz ilmini ehate ettiğini yani öğrenesiniz. İnsan tevhidi öğrenmese, bilmese insanın her şeyi öz ilmiyle ehate ettiğini bilmir. Başa düşebilmir. Çünkü Rabbini tanımadı insan. Rabbinin sıfatlarından gafildi insan. Ve Allah Teala istiyor ki bizi onu bilenlerden eylesin. Onu tanıyanlardan eylesin. Ve ona göre Allah Azze ve Celle buyuruyor ki innemâ yahşallâhe min ibâdihil ulemâ. Allah'tan yalnız onun alim kulları korkar. Ve hemşin bu kayda çok önemli kaydalardan biridir. Tabii ki yani yaşayan insan, öyle bir insan yoktur ki başına təbiyyat hadiseleri gelmez. Subhanallah. Bu özü de Allah'ın büyük bir güdrətidir. Özellikle insan yaşadıkça tədricən yaşadır onu. Hatta görürsen ki uşağların dişinin ağraması belə Allah'ın nizamı ilə. Öyrədir ki ona diş ağrısı necə olur. Öyrədir ki ona ağrı necə olur. Yavaş yavaş başlayır. Ve görürsün uşaqlarda çoxu vaxtı iç xəstəlikləri olmur. Çox nadir hallarda. Çox nadir. Ama diş ağrısını Allah Azze ve Celle öyrədir ki ağrıyanda yani bilsin ki ağrı nə olan şeydir. Hətta insan Rəbbinə möhtaclığı hiss eləsin. Vallahi bunlar olmasa insan çox azar, çox çaşar, çox yolundan kənara gedər. Allah Azze ve Celle her şeyi öz nizamı ilə öyrədir ki insanlara belki onlar Allah'a qaydalar. Ve sonra buyurur ki yani müəllif deyir ki, təbii ki küləklər, vulkanlar, zəlzələlər və s. təbiət hadisələri baş verir. Və bu hadisələri göydə olan cisimlərə nisbət eləmək, yəni şirkdir. Yəni, lə tunsəbu, havadisil ardı, bi havadis səmə illə bi dəlil. Dəlil olmasa nisbət eləmək olmaz. Yəni, nəyə görə bunun tohidlə bağlılığı nədir? O hadisə baş verəndə, sən deyirsən ki, nəsə dəyişdi kovunda. Ya, diqqət elə bu mövzuya, bu qabaqda da gələcək bu qayda. Bu tevhidi başa düşmək üçün ən gözəl qaydalardan biridir. Buna deyilər əsbəb, şirkul əsbəb, əs-səbəb şirkləri. Deməli deyirsən ki, nəsə baş verdi. Nəsə baş verdi deyə harasa nisbət eləməyin üçün nə lazımdır? Dəlil lazımdır. Yoxsa ki, sən kovunda idarəçilik qoyursan, Allahdan başqa idarəçilik. Sanki deyirsən ki, Allahdan başqa kimsə idarə edən var. Bu yalnız dəlillə olmalıdır. Yəni, qarşıda gələcək bunun izahı. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında yani süb namazını qılandan sonra Allah Resulullah sallallahu aleyhi ve sellem Hüdeybiyyədə deyir ki qullarımdan ətədrunə məzə qalə rabbukum bilirsiniz mi? Rəbbiniz nə dedi? Dedi ki asbaha min ibadi müminun bik və kafirun. Deyir ki qullarımdan bəziləri mənə iman gətirdi və bəziləri küfür etdi. Deyir ki o kəslər ki dedi ki dünən bizə yağış yağdı falan ulduza görə, falan ulduza görə bizə yağış yağdı. Onlar mənə küfür etdilər və ulduza iman gətirdilər. Və o kəslər ki dedi ki, yox. Mutirna bi fadlillahi və rahmatihi. Yəni bu da yağışdan sonra olunan dualardan biridir və unudulmuş zikirlərdən, unudulmuş sünnələrdən biridir. Mutirna bi fadlillahi və rahmatihi. Və biz Allahın fəziləti ilə və rəhməti ilə bizə yəni yağış yağdı. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında bilirsiniz ki günəş tutulması olmuşdu. Yani necə ki hədisdə gəlib ki kusifəti şəms alə əhdi Rasulillah sallallahu aleyhi ve sellem yevmü mətə İbrahim. İbrahim'in Allah Resulü sallallahu aleyhi ve sellemin vefatı günü günəş tutulmuşdu. Və qalə nəs kusifəti şəms li mövti İbrahim. İnsanlar deyirlər ki İbrahim'in ölümünə görə Güneş tutulub. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki İnneş şemse vel qamara la yenkesifani li mevti ahedin ve la li hayati. İki güneşle ay Allah'ın iki ayasıdır. Ve onlar da kiminse ölümü ve hayatı için tutulmaz. Ve izâ râeytum fasallu ve du'ullâhe. İki eğer siz onları öyle görseniz ki yani güneş tutulub, ay tutulub
namaz kılın ve dua edin. Biz bilirik ki kusuf ve kusuf namazları var. Hansı ki onlar yani hatta Müslüman qalasında da var. Yani onların vəsi. Yani onlar iki qiyamla kılınan namazdır. İki qiyamla. Neye göre? İki qiyamla kılınan. Hatta uzun olsun ve hatta o kusuf müddəti bitene kadar yani insan ibadette olsun. Bu da ona göre ki, bak hadiseler olanda yine insan namaza kapansın, namaza yönelsin, ibadete yönelsin. Allah Resulü sallallahu aleyhi ve sellemin başına bir hadise gelende bir başa namaza yönelirdi. Namaza, duaya yönelirdi. Ve hemşinin başka hadiste de buyurur ki, İnneş şemsa vel kamara ayetani min ayatillah la yahsifani li mevti ahadin ve la li hayati. Bu başka rivayette ama aynı manadadır ki, yani güneşle ay hiçbir kesin ölümü için ve hayatı için tutulmaz. Lakin yani bu Allah'ın ayetlerinden bir ayettir. Ona göre Allah Resulü qadağan etti. İnsanlar neyse nispet eden de sebep koydular ki bak bunun ölümüne göre böyle bir şey oldu. Yani bunun ölümüne göre böyle oldu. Ama Allah Resulü qadağan etti. Dedi ki yok böyle demek olmaz. Böyle demek olmaz neye göre? Çünkü sebep koymak da bu sebebi ki Allah Azze ve Celle demeyip biz o sebebi koyuruksa demek ne olur? Səbəb olmayan şeyi səbəb etmiş oluruq. Qayda var ki, məcəələ leysə bi səbəbi səbəbən şirk asxar. Əgər kim səbəb olmayan bir şeyi səbəb edərsə, o kiçik şirk etmişdir. Ona görə həmçinin əlaqə səbəb amrun tövqifiyyum. Əl-əlaqatu və səbəbiyyətu amrun tövqifiyyum. Yəni, əlaqə, səbəb, yəni bununla onun arasında müəyyən əlaqə oldu və buna görə bu baş verdi. Bunu demək, yəni mütləq tovqifidir. Tovqifi nə deməkdir? Yəni, şəriət bunu ispat etməlidir bizə. Əgər şəriət bizə bunu deməsə, biz bunu ispat edə bilmərik. Və həmçinin 15-ci qayda, Allah bir daha doğrusunu, 15-ci qayda, Əşşirku fil rububiyyəti müqəddimətü şirk fil uluhiyyə. Rububiyyətdə olan şirk, uluhiyyətdə olan şirkin başlanğıcıdır, müqəddiməsidir. Yəni insan rububiyyətdə şirkə düşməsə uluhiyyətdə düşür. İnsan rububiyyətdə şirkə düşməsə uluhiyyətdə düşmür. Bu nə deməkdir? Allahdan qeyrisinə dua edən, Allahdan qeyrisindən istəyən, Allahdan qeyrisinə yalvaran, Allahdan qeyrisinə nəzir deyən, qurban kəsən və s. ibadətin hər hansısa bir növünə Allahdan qeyrisinə nisbət eləyən mütləq o nisbət etdiyi kəsdə rububiyyət sifəti etiqad edib. Əgər rububiyyət sifəti etiqad etməsə, onda etməz heç vaxt. Təsəvvür edir, gedir əldən nəsə istəyir, ya Ali mənə filan şey verir, ya Hüseyn mənə filan şey, ya Əbəlfəz mənə filan şey verir. Deməli, etiqad edir ki, Əbəlfəzdə yəni nə var? Rububiyyət sifətləri var. Allaha tay tutub, yoxsa yox. Yəni, nədir o rububiyyət sifəti? Bundan qabaqki dərslərdə keçmişdik bunu. Rububiyyət Allahın feilləridir. Yəni, Allahın feillərini Allaha təkləşmək. Yəni, yalnız mütləq fayda verən Allahdır. Mütləq zərər Allahdan. Allahın izni olmasa heç kim zərər fayda verə bilməz. Bu adam etiqad edir ki, o zərər verir, fayda verir. Bu da nədir? Rububiyyətdə şirkdir. Rububiyyətdə şirkə düşəndən sonra nə edir? Uluhiyyəti gətirir. Ona görə deyir ki, Əşşirku fil rububiyyə müqəddimətü şirk fil uluhiyyə. Onlardan soruşsan ki, desən ki, bax sən buna, nəyə görə bundan istəyirsən? Deyir ki, o verir də, deyir. Deyir, o verir. O qadirdir, o eşidir. O fayda verir, o zərər verir. Hətta qorxur ondan. Allahdan qorxandan daha çox ondan qorxur. Bax, həmişə bu tohid dərslərində deyilir bu şirkin növü. Etiqad edir ki, hər yerdə eşidir. Etiqad edir ki, ətəqa hər yerdə eşidir. Gedir Amerikaya qorxur. Gedir Çinə, Kitayə, orada qorxur. Gedir Azərbaycana, orada qorxur. Bu nə etiqaddır? Qorxur ki, zərər verəcəm. Qorxur ki, onu eşidir. Bir söz deyəndə qorxur. Nəyə görə qorxur? Çünki deyir ki, onu inir, o birdən mənə bəla verər. Bəlaya düşərəm. Qorxur, danışa bilmir onun haqqındasə. Şikəst olur, ey o. Sübhanallah. Özü şikəst olur. Özünə yəni, fayda zərər verə bilməyir. Sənə necə zərər fayda versin? Bu şirkdir, insanı dindən çıxardır.
Kim bu şirke düşerse ebediyen cehennemli olur insan. Bağışlanmayan günahtır şirk. Allah Azze ve Celle şirki bağışlamır. İnna Allah la yaghfiran yushrake bihi ve yaghfiru ma dune zalike limen yasha. Allah özüne koşan şirki bağışlamır ve başkasına istediği günahı bağışlayabilir. Bak, en birinci bu şirk ne cemele geldi? Nuh'un kavminde Vad ve Suva ve Yağuz ve Yağuk ve Nesra. Bunlar Nuh'un kavminin salihleriydi. Onlardan bir əsir, iki əsir keçəndən sonra, bir neçə əsir keçəndən sonra ve ilim unudulur. Onların nəvələri, onların nəslindən gələnlər deyirlər ki, şeytan onlara gəlir. Bak, bu da ilmin zəifliyinə görədir. Ona görə tohid elmini qorumaq lazım. Tohidi insanlara öyrətmək lazım. Əgər biz tohid elmini qorumasaq, övladlarımız haqqında qorxulur bizim, onlar şirkə düşə bilər. Onlar da olmasa onlardan sonra gələnlər, onlar da olmasa onlardan sonra gələnlər. Ona görə tohid elm qorunmalıdır. Və o bizə bəla olaraq onlar şirkə düşə bilərlər. Yoxsa Allah öz dinini qoruyacaq. Yəni Allahın bizə heç birimizə, heç kəsə Allahın ehtiyacı yoxdur. Və heç kim Allah haqqında zənn eləməsin ki, mən olmasam belə olar, mən olmasam belə olar. Və mən olmasam belə olanlar deyənlərin hamısı qəbirdə yatır və hər şeydə əla gedir. Bütün işlər də yaxşıdır. Ona görə Allahın heç kimə ehtiyacı yoxdur. Heç kimin dəvətinə Allahın ehtiyacı yoxdur. Allah kəfil olub dininə. Bütün insanlar küfür etsə belə Allah dinini qoruyacaq. Allah söz verib. İnna nahnu nazzalna zikra ve inna lahu lahafizun. Biz bu zikri nazil etmiş, biz de onu qoruyacağıq. Ona görə haqq din haqqında çox narahat olmaq lazım deyil. Nə etmək lazım? Çalışıb dəvət etmək lazım. Ki biz sabah Rəbbimizə nə cavab verərik? Deməzmi ki, ey Rəbbim, ey qulum, mən sənə falan neyməti vermişdim. Summa lutus'alunna yawma idin anin na'im. Sonra siz bütün neymətlər haqqında soruşulacaqsınız həmin gün. Deməzmi ki, bu qədər sənə neymət vermişdim. Nə dəvət etdin, nə inədin, kimin hidayətinə səbəb oldun? Kimi dəvət etdin, nə dərs keçdin, nə dərsə səbəb oldun? Kimin oxumağına səbəb oldun? Deməzmi Rəbbimiz soruşmazmı? Allah soruşulacaq. Ona görə onların övladlarına şeytan gəlir. Necə ki, bu təfsir alimləri İbn Kəsir və başqaları nəql edib. Deyirlər ki, şeytan gəlir onlara deyir ki, əgər siz, bax nə deyir, deyir ki, siz istəmirsiniz şəfa tapasınız, siz istəmirsiniz döyüşdə uğur qazanasınız, siz istəmirsiniz siz ruzi əldə edəsiniz. Təsəvvür et ki, insan da və xuliqəl insanu acülə. İnsan tələskən yaradılıb və istəyir ki, tələsib nəyisə əldə eləsin. İnsan tələskəndir. İstəyir tez varlansın, istəyir tez elimlənsin, istəyir tez nəyisə əldə eləsin. Hər şey tez istəyir. Tələsir insan. Amma onlar da bu tələsməyə görə düşürlər. Ya Subhanallah, bu bizə əla şey vəd edir ki, ruzi, nasır, yardım, düşmənlərə qalib gəlmək və həmçinin xəstəlikdən şəfa tapmaq, dünyanın xoşbəxtçilikləri. Deyirlər, dinən nədir o dinən bizə? O da deyir ki, o babalarınız var idi. Vad, Asuva, Ayağuz, Ayağuq və Nasır. Babalarının adları idi onların, salihlər idi. Tohid əhli idilər. Yalnız Allaha ibadət edənlər idi. Nuh qövmünün salihləri idi. Deyir ki, onların heykəllərini qoyun. Onların heykəllərini qoyun, yaxşı olacaq. O heykəllər çevrildi bütlərə, çevrildi şirklərə və başladılar onlardan istəməyə. Dedi, bunlardan istəyin. Bunlardan istəyin, tez olacaq. Çünki görür axı, insan görür. Bu Allahdır insan. Şeytan da hiləgərdir, Allah qorusun onun yəni hiləsindən. Və həmçinin alimlər deyir ki, وَلَا يَزَلُ الشَّيَاطِينَ يُزَيِّنُ لِلْقُلُوبُ. Deyir ki, şeytanlar hələ də qəlblər üçün bəzədirlər o şeyhləri. Hələ də. Allah bizi qorusun. Deyir ki, ona görə gərək ağlı insan tohid öyrənər. Və həmçinin bu qaydanın əvvəlidir ki, rububiyyətdə şirk etmək, uluhiyyətdə şirk etməyin müqəddiməsidir əvvəlidir. Ona görə alimlər deyir ki, فإذا أردنا أن نقطع دابر الشرك الألوهية أن نقطع الشرك في الألوهية الربوبية. Yəni əgər biz istəsək ki, uluhiyyət şirkinin qabağını kəsək, birinci deyir rububiyyət şirkinin qabağını kəsməliyik. Bax diqqətli ol qardaş. Dəvətdə çox önəmli qaydadır. Gəlib danışanda demək ki,
Buna ibadet elə. Yalnız Allah'a ibadet elə. Ona bir şey şərik qoşma. Belə də başlama. Bu xatadır dəvətdə. Ve başlayanda deyən ki Allah'tan başqa fayda verən var. Allah'tan başqa övlad verən var. Yürü Allah Azze ve Celle uluhiyyətə çağırmamışdan qabaq birinci həmişə rububiyyəti xatırlar. Amma mütləqdir ki rububiyyətinin arxasınca bir sonra nə edəsən? Mütləq uluhiyyəti gətirəsən. Yəni Allah Azze ve Celle nimətlərini onu xatırlat. Deyən səni bu nimətləri verən kimdir? Qoy borcunu Allah'a hiss etsin. O bilsin ki Rəbbinə borcludur insan. Nə qədər borcludur? Ya yuhal insan mə qarrakə bi rabbikəl kərim. Deyir ki, səni öz kərim olan Rəbbinə qarşı nankor edən nədir? Yəni o boyda nimət verib sənə. Hətta Allah Azze ve Celle qulunu neynir? Qıskanır. Nəyə görə qul neynir? Qul başqa günahlara düşür. Deyir, bu qədər nimət vermişəm, bu qədər hidayət vermişəm, bu qədər bəxş etmişəm, amma yenə gedir o günahlarını da alınca. Subhanallah. Ona görə